Bismillahirrahmanirrahim. Kur'an-ı Kerim dersi, tefsir dersi kalmıştı. Biz 82. ayadan başlayacağız. Bismillahirrahmanirrahim. Vellezine amenu ve o kesler ki iman getirip, inanıp ve amelus salihati ve salih layıklı işler görüp ulaike vellezine muftedadi indi haber gelecek. Ulaike onlar ashabul cennet. Bu da haberdir. Onlar cennetin ehlidir. Ulaika özü de mübtedadır. Ashabul cennet haber. Hum fiha halidun. Onlar orada ebedidirler. Yani cennette ebedi kalacaklar. Sonra buyurur ve iz ahadna ve o zaman ki yani hatırla o zaman ki. O izin kabağında meşe feil var. O da hasf olur. Yani vazkuru. Yani hatırlayın. O zamanı ki iz zaman zarfidir. Kesmiş zamanın başına daxil olur. Kesmiş zaman fiilidir. Ve iz ahadna o zaman ki biz əxs etdik, götürdük. Mithaqa bani İsrail. Bani İsrail'in misaqını götürdü. Yani əhd peyman aldı onlardan. Ki o əhd peyman bu idi. La ta'buduna. Ki ibadet etməyəsiniz. İllallaha. Allah'tan başqasına. Yani ibadet etməyəsiniz. Yalnız Allah'a ibadet edəsiniz. Hadisdə var, yani la tuşabbihuhu, onu oxşadmıyon heç nəyə, bir məxluqata oxşadmıyon və onu hökmdə zalim bilmiyon, yani qəzəb qədərinə razı olun, zalim bilmiyon onun hökmündə və riyakarlıq eləmiyon. Bir hadisdə var ki, hər kəs ki o kəsə Allahın ibadəti, hər kəs ki Allahın ibadətində məşğul ola və Allahın ibadəti ona mani ola. Mən şəğələhu ibadətullah an məsələtihi ətağullah əfsələ mə yoxdur səilin. Yəni ibadət məşğul eləyib onu və ondan sonra dua eləmək yadından çıxardı məsələ. Allah ona bütün istəyənlərdən də ki nə istəyiblər, onlardan da üstün şey verir ona. Bəli, birinci budur. İkinci də vəbil valideyni ihsanə və valideynə ihsan eləyin, yaxşılıq eləyin və həmçinin bir hədisdə var ki, Peyğəmbərimiz və İmam Əleyhissalam bu ümmətin atalarıdır və onların haqqı həqiqi ata anadan üstündür. Çünki onlar insanları cəhənnəm odundan xilas eləməyə gəlir. Belə bir rivayət var. Valideyn burada batını mənada, yəni ihsan eləyin, xeyrxahlıq eləyin, Muhammed və Ali Muhammedə. Sonra kimə və zil qurba. Zil qurbaya da yaxşılıq eləyin, ehsan eləyin. Zil qurba, yəni qohumlar. Və batının mənası da, ən üstün mənası da qurba Muhammed və Ali. Azam min haqqı qurba əbəvəyin nəsəb. Alə qadr ziyadəti fazli Muhammed və Ali. Bəli, bunların necə ki süsündür, qohumlar uzun hörməti var. Peyğəmbərin qohumlarından, yəni yaxın qohumlar ki, Ali Muhammədi, onun üstünün hörməti daha böyükdür. Var yətama, yetimlərə də həmçinin ehsan edir. Bir hədisdə də var ki, ən böyük yetim, ən şiddətli yetim imamından qırılmış yetimdir. Yəni imamı tapa bilmir. İmamı uzaqdadır və yaxud məsələn, onu görə bilmir. Hər kəs gələ bu şiəyə, elm örgədə və yaxud ona maddi yardım göstərə, o böyük bir ehsan eləmişdir ona. Hədisdə var ki, hər kəs ona özgəsə və idarət eləsə, şiə alimlərlə, o da imamlarla birlikdə Rafael Əğlada olacaq, ən uca məqamdır. Sonra miskin. Miskin nədir? Miskin o kəsdir ki, o sakin olub, yəni sakin olub işləməkdən fəqirdir. Hərəkət eləyə bilmir, hərə gedir, qapılar bağlanıb olsun, yəni ruzu qapıları, o məsələn çatdıra bilmir işini. Amma deyib, bundan da miskin odur ki, cavarixləri, yəni əzaları sakin olub, yəni ayağı işləmir, çolaqdır məsələn, şikəstdir. Bunlara ehsan eləmək vacibdir. Və sonra buyurur Allah təbarikə və təala və qulu linnəsi husna və insanlara husn deyin, husn, həsən söz deyin, gözəl bir söz deyin. Hamısına, möminlərə də, müxaliflərə də. Ancaq amma mömin ona gülün, üzünə mehriban olun. Amma müxalif ona mudarat eləyir. Mudarat yəni təqiyyə eləyir ki, onun şərindən özünüzü və mömin qardaşlarınızı uzaqlaşdırasınız.
Bir hadis de var ki kulu linnâsi ahsanu mâ tuhibbûne en yugâlu lakum. Yani insanlara o şeyi diyor ki, o şeyin güzelliğini diyor ki siz de onu isteyeceksiniz. Sizin hakkınızda değilsin. Sizin yüzünüze o değilsin. Böyle bazı yerlerde var bu hamsinin nazil olup ehli zimme barasında ki o da nesh olunup bir ayetil qital döyüş ayesine, qital cihad ayesine ve aqimus salata ve atuz zakata ve qılın namazı fiil fail mafulun bih aqimu fiil bab orada faildi es salata mafulun bihdi yani qılın namazı ve atuz zakata ve verun zakatı thumma tavalleydim ama sonra siz yüz döndürdünüz tavalleydim yani Yahudilere illa galilen minkum yalnız azınızdan başka yani siz ahde vefa amel elemeniz bu ahdelere ki yukarıda değil ve entum mu'ridun ve bir aldaki siz eyraz elediniz yüz döndürdünüz terk ettiniz bir manada gafil oldunuz o ahd peymanına ve iz ahadna mithaqakum ve o zaman ki yadısı saklıyor o zaman ki biz aldık sizden sizin ahd peymanınızı neydi o ahd peyman la tesfikuna dima'akum dökmeyin öz kanınızı Yahudiler öz kanınızı birbirinizin kanınızı dökmeyin onlar o vakti Yahudiler birbirine muharebe ederler ve la tuhricuna enfusakum min diyarikum çıkarmıyoruz birbirinizi evlerinizden sürgün etti. Muharebe olması olarak kasardılar. Kalardılar çöllerde. Thumma agrartum. Sonra siz tasdik ediniz. Kabul ettiniz bunu. Ve entum teşhedun. Bu misakı kabul ettiniz. Bu ehtimani. Ve siz şahit ediniz buna. Thumma entum. Sonra siz ey Yahudiler. Ehtimani sındıranlar. Ha ul entum ha ullâi. Bu sus. Yani neyse ki Arabiler değil, sen o hemen o kişi sanki falan işi gördün, hemen o manada burada. Taktulunan fusakum öldürürsünüz özünüzü, birbirinizi öldürürdünüz, dövüşürdünüz. Ve yok tuhrecuna çıkardırdınız feligan minkum bir destenizi, sizden öz bir destenizi min diyarihim evlerinde. Telaharun aleyhim galebe çalırız olan üzerine bil ismi vel udven günah ve düşmançiliğine, gazabına, böyle diye kahrına. Neyse ki Osman Abu Zer etmişti. Sürgün etmişti Rabize'ye. Ve hamsinin böyle bir adısı var ki Allah'ın Resulü demişti bu ayet sana ait diye Ebu Zer. Telaharuna aleyhim bil ismi vel udvan ve in ye'tuke telaharuna yani galip geliriz. Ve in ye'tukum usara ve o zaman ki gelirdi süzünsün. Hem o yıkatmış Yahudilere esir tuturlar, Arabiler getirirler yanınıza tufaduhum fidye verip onları alırız. Yani o fidye vermeye Yahudileri, Arabilerin alnına almayı özünüze vazif eylemişsiniz. Vahuva muharramun aleykum. Bir halde ki o susa haram edi ihracuhum onları çıkartmak. Çıkartı susu haramış görürsünüz. Sonra da güya ki vazife emel edirsiniz ki onları alırsınız. Bununla fidye. Ve güya onları sonra azad edirsiniz. Efe tu'minuna bi ba'zil kitabı. Kitabın bir hissesine inanırsınız. Ve tekfuruna bi ba'zin. Bazı hissesine inanmıyorsunuz. فَمَا جَزَاءُ مَنْ يَفْعَلُ ذَٰلِكَ مِنْكُمْ nedir o kesin günahı ki bu işi görür sizlerden cezası da olması nedir o kesin cezası ki bu işi sözlerden görür اِلَّا خِزْيُنْ فِي الْحَيَاتِ الدُّنْيَا yalnız cezası budur ki dünya hayatında rüsvay olacak, hızik olacak وَيَوْمَ الْقِيَامَةِ يُرَدُّونَ اِلَى اَشَدِّ الْعَذَابِ ve kıyamet gününde onlar kaytarılacaklar daha şiddetli azaba ilâ eşeddi l'azab yani cehenneme ve mellâhu bi gâfilin ammâ ta'amelûn ve Allah değil gâfil değil Allah gâfil o şeyden ki siz amel edirsiniz.